Bugün Nizami Kino Mərkəzində Obyektiv Milli Dəyərlərin Təbliğinə Dəstək İctimai Birliyinin ərsəyə gətirdiyi 13 adlı bədii sənədli filmin təqdimat mərasimi keçirilib. Xocalı itkinlərindən 13 nəfərin naməlum taleyini araşdıran film qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin maliyyə dəstəyi ilə hazırlanıb. Agentliyin icraçı direktoru Aygün Əliyeva qeyd edib ki, əsir girov və itkinlər mövzusuna müvafiq qeyri-hökumət təşkilatları layihələrində geniş yer verilməsi əsas prioritetlərdən biridir. Əsir və itkin düşmüş girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının nümayəndəsi Eldar Səmədov itkinlərin axtarışı ilə əlaqədar işlərin son itkinin taleyi müəyyənləşənə dək davam edəcəyini və artıq işğaldan azad olunan ərazilərdə 13 kütləvi məzarlığın aşkarlandığını bildirib. Bədii sənədli filmin müəllifi Mübariz Əskərov peşəkar komandanın film üzərində aylarla gərgin iş apardığını diqqətə çatdırıb. Filmin rejissoru Elçin Elxanlı Xocalı soyqırımı mövzusunun ağırlığı və tarixi zəfərin gətirdiyi təsəlli, ümid barədə danışıb. Ermənilər mühasirəyə alıb meşədə azərbaycanlıları bir fermiya salmışdılar və gecə oradan 13 nəfər gənci seçib aparmışdılar və indiyə kimi o gənclərdən heç bir xəbər yoxdur. Filmin çəkilişlərində 100-dən çox insan iştirak eləyib və mən dediyim o hadisələri biz çalışıb səhnələşdirmişik, yəni bədii obrazlardan, həmin insanların 13 nəfərin foto şəkillərini yığmışıq, onlara uyğun aktyorlar seçmişik və bunu olduğu kimi, yəni bütün bizim yaradıcılığımız, təxəyyülümüz ona xidmət edib ki, bu hadisəni olduğu kimi biz tamaşaçılara çatdıra bilək. Çətinliklərə baxmayaraq çalışmışıq ki, yaxşı bir iş ortaya qoyaq və burada mənə elə gəlir ki, bütün bu çətinliklərə dözən yaradıcı heyət yalnız millətinə, sənətinə olan sevgisindən irəli gələrək bu işi yüksək səviyyədə görməyə çalışırlar. Bu qazıntılar işğal olmuş bütün əraziləri əhatə eləyəcəkdir. Bütün əraziləri, hansılar ki, bizdə deməli, onlarla kütlə məzarlığın yeri barədə məlumatlar var. O məlumatlar toplanıb sistemləşdirilib. Amma məlumatın toplanması hələ qeyd elədim ki, işin bir tərəfidir. Amma qazıntını aparmaq özü də bir mürəkkəb prosesdir. Onun üçün ekspedisiya hazırlanmalıdır, logistik məsələlər həll olunmalıdır, heyət müəyyən olunmalıdır, maliyyə məsələləri həll olunmalıdır. Bu da mürəkkəb bir prosesdir.